Ha, demek ki insanlar vallahi kimi dindirirsen hamının özüne göre derdi var. Vallahi ben hiç bilmemişim bunu, hiç bilmem. O vaxtı mənim yadıma gəlir, şair verilişe gelmişti. Bak o mənim yadıma gəlir ki, dedirsiniz ki televizor, televizor da yoxdur. Sən televizordan da imtina eləmişdi. Ben necə ben onu kaçırmışam, ya yadımdan çıxıb bilmirəm. Bu karoludan sonra ben bütün yaddaş, belki de kişi danışıb bunu mənə. Ama inanın mənə ki, inanın ki mən indi hələ bu, yani bu sizin həyat hekayenizi. Elciz müəllim, elə bir bağım var idi, ildə bir maşının pulu verirdi bizə. Zəhmət çəkirdi, ancaq verirdi. Mənim ailəm balamın ölümündən sonrasına yanında olanda uvadırdım. Mən gedəndən sonra ilahi ana heylə ağlayar. Ağacı qucaqlayır, deyir Rəsulun nişanəsi. Da ay balam 28 yaşında övladın hər yerdə nişanəsi olacaq. Gəldim başa professorun yanına baxdı. Dedi xanım çöldə gözləyir. Mənə dedi ki, düzün deyən xanımının yaşamağını istəsən ölməyin. Dedim, and olsun canımın ixtiyarı əlində olana. Xanımımı da atalar dəryaya, dört balamı da, deyərlər birin çıxart, dört balamı ona qurban verirəm. Sən nə danışırsan? Özümü qurban verirəm. Dedi, onda o bağınız adın hamısını qoy çıx. And olsun əziz canınıza, sizə mənim canım qurban. Bağladım, çıxdım, gəldim. Orada diş qurtlamağa bir ağac qalmadı. Ancaq ailəm yaşayır. Hə, yoldaşınız da. Şəkər tapsa da yaşayır Allaha şükür. Nəfəsi var. Dedim, hər zaman yanımda sözü kesmişim. Birin, Allah heç kimin başına gətirmə. Nəşin qoyub namaz qılanda o gələn adamlara ürəyimdə dedim gələn ayaqlarınıza qurban olum. Nə qədər təsəlliymiş Elciz müəllim. Fikirləşdim namaz əhliyəm, Quran əhliyəm, Kərbəla dəhşətim bilən adamam. İlahi dizlərim qatlanır. İlahi ürəyimdən göynəmə tutub. Baxdım aya onun heç Kərbəladan xəbəri yox. İmam Hüseyni tanımır, namazı yox. Ay Allah bunların başına gəlsə nə olar? Diz söktüm, üzümü qibləyə çevirdim. Allahım, mənim başıma gəlib heç bir valideynə göstərmə. Görün nədir? Aparmışam, səməni qoymuşam, qəbrin üstünə çıxmışam maşınımla. Yolda adamlar var. Gözüm Elciz müəllim axtarı görüm Rəsulum orada. Dönərəm, şair adamam. Saxladım, rolu belə qucaqladım, başımı qoydum rola. Mən Allah elə bir təbii verir, mən qələmlə yazmıram. Orada yazdığımı sizlərə bölüşmək istəyirəm. Hər zaman yanımda sözü kesmişim. Şirin xatirəylə dolu kesmişim. Bu fani dünyadan naşam kesmişim. Niyə məzlum edib tərk etdin məni? Axtarır hər yerdə gözlərim səni. Tərk etmir qəlbimi bu qəm, bu qəhər. Şirin rüyalarım olubdur zəhər. Sənsiz yurdumuza gəlibdir bahar. Neynirəm? Neyinirəm bülbülsüz güllü çəməni? Axtarır hər yerdə gözlərim səni. Təsəlli tapmaq səbəb göz əlmiş. Nəşin qolum üstə bu da gözəlmiş. Yoxluğun üzündən yanıb köz olmuş. Atana bəxş etdin dumanı, çəni. Axtarır hər yerdə gözlərim səni. Bilmirəm. Yerdəyəm, ya da ki göydə. Mənim üçün bir olub qara da göydə. Ay oğlum, dərd olmaz vallah bu boyda. Qoysam da qəbrinin üstə səməni, axtarır gözlərim hər yerdə səni. Bilmirəm, səhvmişəm, ya da düzmüşəm. Dağını sinəmə çarpaz düzmüşəm. İmam Hüseynə baxıb dözmüşəm. Səfib ədil oğlu saçına dəni. Axtarır hər yerdə gözlərim səni. Əzim şirin bala. Muştağam şirin bala. Bəlalar acı olur, baladır şirin bəla. Allah bütün balaları saxlasın. Amin. Amin. Allah rəhmət eləsin. Xalqımızı saxlasın. Var olasınız. Allah heç bir valideyni yaşatmasın. Məni Elciz müəllim qəfəsdən çıxartdınız. Mən Ələsgər qardaşım sizə də təşəkkür edirəm. And olsun Allah'a şairlərdir, yaradıcı insanlardır, artistlərdir, aşıqlardır. Bunlar bülbül kimidirlər. Səni mən çox gözəl başa düşürəm çünki məni də Elgiz
çıxartdı evdən. Canım. Dedim, bülbüləm. Mən də səni çox gözəl anlayıram, evlad itkisinədir bilirəm. Görürsən, dərdə əhli bilər ya. Amin, amin. Vallahi mən bilmirdim söhbət bu macəraya gələcək. Mən bilmirdim. Yox, bir ağalı dedi atam. Nənə dedi mənim atam. Qəşib bir sağ olaydı. Bir maşınla bu verilişə gələndə dediyi və birin sizin dərdiniz içimi yandırdı. Allah heç bir anaya, atıya evlatları göstərməsin. Amin, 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 amin. Amin. Dedim, ay ağalı, sən atan o qədər mədəni, o qədər gözəl, kəşkə o yolun yolçusu olmasaydı. Kəşkə o zəhəri ona örgətməsəydilər. Amma o qədər savadlı, o qədər gözəl oğlan idi. Sən balana baxıram. Allah rəhmət eləsin, bax, bu mənim qardaşımdır. O, arxada bax, Qəmbərəli babamdır. Ellimizdir, adamın ellisidir, anamın atasının şəkili var, qəbri. Onu Ağbabadan gəlib daşı. Məkanı cənnət olsun. Dedi, mənim qəbir daşımı Ağbabadan gətirərsiniz. Bu Gəncədə qəbirstan, İmamzadadadır. Sağ olsun mənim qızım, bu böyük qardaşımdır. Atam ocaqdır, Seyyid Peyğəmbər evladıdır. Allah rəhmət eləsin. Allah balana rəhmət eləsin. Amin. Büyünləri oğlumun bir yadigarı. Kəşki sən də balanın yadigarı qalıydı. Yo, yadigarı var. Var Allah'a şükür. Baxın. Allah'a şükür. Allah mənə dərs sardan məni zəngin eləyib. Kübra bazım. Ata dağı görmüşəm. Ana dağı görmüşəm. Qardaş dağı, bacı dağı görmüşəm. Oğul dağı görmüşəm. Dost dağı görmüşəm. Bunların hamısının özünə məxsus ağrazılar var. Mən sual versəm ki, baladan ağır dağ var, 99% deyər yox. Ancaq demə, baladan da ağır dağ var. Mən çox möhkəm adamım. Nə dağım mən çox möhkəm qadınam, amma sən məni büyünləri... Mənim balamın Kübra xanım iki əskəri oldu, oğlu oldu. Böyük Hüseyin, kiçiyi Məhəmməd. Məhəmmədə baxasınız, deyərsiniz ilahi, bunu cür balası olanın dərdi olar. O babanın, nənənin də Allah elə bir nəqş eləyib bunu. Altı aylığında həkimin əlində rayonda Elciz müəllim sudurqa keçirtdi beyin iflici. Həmən o uşağı bıraxırsan əlindən hara gəlir özün sən. Silah tökərəm. Oğlum milyon dəfə ölür mənim gözümün qabağında dirilir. O gəlinimə qurban olum ilahi, o gəlinim nələr çəkir mənim o gəlinim. Nijar desən azdır, Həcərdir, ona qurban olum. Gəlin də öyle, onlar qızdır, mənim də gəlinim qızımdır. Onu... Həqiqətən. Demə, oğul dağından da ağır dərd var imiş, ölüm Allaha qovşuqdu da. Özə mənim bir dərdim nənədir, adı Rəsuldur. Mən də gündə 17 rəkat namaz qıllam. Əşədə Allah, illəllə, Muhammədən Rəsulullah. Hər bir an denən ölümü yadımdan çıxa Elciz müəllim. Yox, ona görə 15 ildir bax xırdalandayam. O kiram mənim üçün cənnətdir. Niyə? Ailəmiz yanımdadır, salamətdir. Başına da pərvanə kimi fırlanıram. Sağ olun. Dərdimə şərik oldunuz. Allah səbir versin. Ayşə, Allah səbir versin.